Gəlmişkən, Azərbaycan tarixində ilk dəfə məhkəmələrdə kiçik iddia anlayışı tətbiq olunub. Artıq mülki iddianın qiyməti 2000 manatdan, iqtisadi mübahisələr üzrə iddianın qiyməti isə 10.000 manatdan az olan iddialar üzrə işlərə sadələşdirilmiş qaydada baxılır. Sadələşdirilmiş icraatda ərizə məhkəməyə daxil olduqdan sonra 30 iş günü ərzində baxılır. Əvvəllər isə bu müddət 90 iş günü idi. Bundan əlavə tərəflərin təqdim etdiyi sübutlar əsasında tərəflər məhkəməyə çağırılmadan və məhkəmə baxışı keçilmədən məhkəmə işinin həllinə dair qərar çıxarılır. Bu isə vətəndaşlar və sahibkarlar arasında yaranan mübahisələrin qanuni müstəvidə həllinin operativliyinə xidmət edir. Ümumilikdə məhkəmə hüquq sistemindəki dəyişikliklər ölkədə aparılan islahatların tərkibi hissəsidir. Bu barədə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzində Doing Business hesabatında müqavilələrin həyata keçirilməsi adlı göstəricisi üzrə işlərə dair mətbuat konfransında məlumat verildi. Bildirildi ki, elektron məhkəmə sisteminin yaradılması vətəndaş-sahibkar məhkəmə münasibətlərində şəffaflığın təmini və işin səmərəliliyinin artırılmasına xidmət edir. Yanvar, fevral-mart ayı ərzində biz ümumi yurisdiksiya məhkəmələrində bu elektron qaydada kiçik iddialar anlayışı üzrə məhkəmə işlərinin 58.5% artımı müşahidə olunur. İqtisadi mübahisələrdə isə bu rəqəm 13% artım izlənilir. Bu, onu göstərir ki, artıq vətəndaşlar və xüsusilə də iqtisadi sahədə fəaliyyət göstərən, yəni səhbkarlıq subyektləri elektron qaydada məhkəmələrə müraciət etməyə, yəni daha çox meyilli göstərirlər. Məhkəməyə müraciət üçün vətəndaş və yaxud sahibkar elektron məhkəmə informasiya sisteminə daxil olur. Bunun üçün iddiaçı asan imza, elektron imza və yaxud şəxsiyyət vəsiqəsindən istifadə edir. Elektron müraciət həmin gün qeydiyyat alınır. Əvvəllər isə müraciətlərin icraata qəbulu 30 iş günü dəyata keçirilirdi. Bundan əlavə sahibkarlar və vətəndaşlar arasında yaranan mübahisələrin hüquqi müstəvidə həllində şəffaflığın təmini üçün dövlət başçısının aprelin 3-də imzaladığı fərmanla əsasən ölkəmizdə ilk dəfə pilot layihə kimi mediasiya institutu yaradılıb. Eləcə də məhkəmə baxışları zamanı özəl ekspertiza xidmətləri də təklif olunacaq. Bu da vətəndaş məmnunluğundan birbaşa xidmət edən yeni bir institutdur. Ölkə başçısının fərmanı ilə özəl icra institutu da yaradılacaq. Bu, məhkəmə qərarlarının qısa vaxtda icrasına müsbət təsir göstərəcək. Surxayata Kişiyev, Kamran Sodoyev, Səidə Şəfiyeva, Xəbərlər.